1990-cı ildən sonra doğulanların 71%-i evdən çıxmağa imtina edir. Bu, Avstraliyada keçirilən bir sorğunun nəticələridir. Nadir hallarda evlərini tərk edən tənha gənclərlə bağlı narahatlıq bu yaxınlarda Cənubi Koreya hökumətinin depressiyaya düşmüş gəncləri yenidən cəmiyyətə qaytarmaq üçün aylıq $490 müavinət təklif etməyə sövq edib. Cənubi Koreyanın Gender Bərabərliyi və Ailə Nazirliyinin rəsmiləri 9 yaşından 24 yaşa qədər vətəndaşlar üçün nəzərdə tutulan bu məbləğin gənclərin sosial aktivliyinə dəstək olacağına ümid edir. Psixoloqlar isə evdən çıxmaq istəməyən, həyat eşqi, məqsədi olmayan uşaqların psixoloji vəziyyətini boşanmış ailələrdə özünü təsdiq etmək üçün valideyn fenomeninin sarsılmış olmağında görür. Bir qrup mütəxəssislər isə yalnız Koreyada deyil, bütün dünyada köhnə dəyərlərin qiymətdən salınmağında, yeni dəyərlərin isə formalaşmamağından yaranan boşluqda görür. Bahalı telefonu, maşını, oyun dəstəyi olmayan gənclər həyatda məşğuliyyət tapmır. Onlardan öncəki nəslin isə diplom aldığı ixtisas üzrə çalışmamağı, Z nəsli üçün ali təhsili lazımsız göstərir, deyə ekspertlər analiz edir. İstəsək də, istəməsək də, qəbul etməliyik ki, dünyanın yeni təfəkkürlü texnologiya nəsli fərqli düşünür və əlifbanın son hərfi ilə adı eyni olan Z nəsli, bəşəriyyət tarixinin tamamilə yeni növ robotlaşdırılmış virtual insanının əcdadı olaraq tarixdə qalacaq.